Volodymyr Zelenski bəzi qərb siyasətçilərinin Ukraynanın Rusiyaya güzəştə getməsi, o cümlədən ərazisinin bir hissəsini verməklə bağlı təkliflərini tənqid edib. Ənənəvi video müraciətdə Ukrayna lideri, xüsusən də ABŞ-ın keçmiş dövlət katibi Henry Kissinger'in sözlərinə cavab verib. Davosda cənab Kissinger dərin keçmişdən çıxış edərək deyir ki, güya Rusiyaya Ukraynanın bir hissəsini vermək lazımdır. Bununla da Rusiyanın Avropadan uzaqlaşması baş verməsin. Elə təsirat yaranır ki, sanki cənab Kissinger 2022-ci ildə deyil, 1938-ci ildə yaşayır və o düşünür ki, Davosda deyil, o vaxt ki, Münxində çıxış edir, deyə Zelenski bildirib. Qeyd edək ki, Henry Kissinger Davos forumunda çıxışı zamanı Ukraynanın güzəştə getməsi tələb olunsa belə, Rusiya ilə danışıqlar aparılmalı olduğunu bildirib. Bu arada Ukraynanın şərqində vəziyyət gərgin olaraq qalır. Ölkənin silahlı qüvvələrinin baş qərargahının məlumatına görə Rusiya tərəfi liman və Severodonetski tam nəzarətə götürməyə çalışır. Ukrayna hərbiçilərinin mövqeləri və mülki infrastruktur aviasiya və artilleriya hücumuna məruz qalır. Luganskın isə 95%-nin Rusiya hərbiçilərinin nəzarətində keçdiyi bildirilir. Bu barədə Lugansk vilayət dövlət administrasiyasının rəhbəri Sergey Qaydai məlumat verib. O Donbasda vəziyyətin çox pis olduğunu vurğulayıb. Bununla belə Ukraynanın silahlı qüvvələr komandanlığı sutka ərzində Rusiyaya məxsus 2 qanadlı raketin və Orlan 10 tipli 5 pilotsuz uçuş aparatının vurulduğunu bildirib. Rövşən İlyasov, Xavər Əliyeva, ASTV Xəbər.